Yaşamalar anası, bir ana sevgisi alovlanıbdır qəlbimin ən dərin bir göşəsində. Ağlım da, qəlbim də cilovlanıbdır bir körpə ananın həzin səsində. Bir elçi evində göz açdı ana, göydən mələklər də səlama gəldi, mübarək nur gəldi o ancahana, Cəbrail əmin də səlama gəldi. Fəxr etdi mələklər, bəşər övladı, çünki peyğəmbərə fərəh gətirdi, yaradan göndərdi Fatimə adı, hələ açılmamış sirli sətirdi. O yaşda cahana bir ana olmaq, ağıl dərk etməyə acizlik çəkir, saata, əsrə zamana dolmaq uzun yolçuluğun inayətidir. Bir igid ər üçün gəldi dünyaya, o ər ki, bəşər də ona baş əyir, zahiri, batini gözəl sonaya, Əliyə yar olmaq bir səadətdir. İki nur qovuşdu, bir aləm oldu. Bu cütlük Allahın iradəsi idi. Bu yol ilahidən gələn bir yoldu. Əli Fatimənin mehriyyəsi idi. Fatiməni vəsl etmək deyil asan. Bir şeyrə sıxışdırmaq olarmı heç? 14 əsr Fatimədən yazıb cahan. Bu fikri özün söylə, özün seç. Nə başladım, nə bitirdim elə mən. Boğuluram dalğasında heyrətin. Bircə şeyi yəqin etdim mən hökmən. Baş əyirəm qarşısında qeyrətin. Qivami öyünmə, nə söylədin ki? Hələ yazılmamış sözlərin qaldı. Xanımın haqqında deməliydin ki, onun da hamısı yarımçıq qaldı.